paytaxtın Nərimanov rayonunda yol nəqliyyat hadisəsi baş verib. Paytaxt sakini Nicat Dadaşov nasazlıq səbəbindən ona məxsus Chevrolet markalı avtomobili Ziya Bünyadov prospektində yol kənarında saxlayıb. Saipa markalı avtomobilin sürücüsü maşınını yol kənarında saxlayaraq Nicat Dadaşova kömək etmək istəyib. Bu zaman arxadan gələn Çangan markalı minik avtomobilinin sürücüsü idarə etməni itirib və avtomobil yol kənarında dayanan iki maşına çırpılıb. Hadisə nəticəsində bir nəfər xəsarət alıb. Əraziyə polis əməkdaşları cəlb edilib. Avtomobillər cərimə meydançasına yerləşdirilib. Faktla bağlı araşdırma aparılır.